Gününüz nura bəyansın möhtərəm azərlər. Yenidən sizlerle aktual ekran verlişində görüşürük. Həmişə olduğu kimi yenə verlişimizin çox aktual bir, vacib bir mövzusu var. Əlbəttə ənənəmizə sadiq qalaraq biz verlişi yenə də Azərnə Etransat Millətsevərlər Birliyinin sədri, tədqiqatçı, publisist İbrahim Azəri bəyin məqaləsi əsasında qurmuşuq. Məqalənin adı diylədir. Qafqaz xalqlarının ümumi düşməni dırna arası qonşu qardaş xalqlardır. Möhtərəm azərlər, hörmətli izləyicilər. Bir halda ki, söhbət Qafqazdan gedir. Öncə Qafqaz xalqları barədə kiçicik bir məlumat verək. Belə ki, Qafqazda 50-dən yuxarı xalqın nümayəndəsi yaşayır və həmin xalqların dilləri üç dil ailəsində qruplaşır: İber Qafqaz dilləri, Hind-Avropa dilləri və Altay dilləri. Əlbəttə. Bütün bunlar Qafqazın etnoqrafik xəritəsinin çox zəngin olduğunu göstərir. Qafqazın həm də coğrafiyası, fiziki coğrafiyası, daha doğrusu çox yaşayış üçün, məskunlaşmaq üçün münasibdir və buna görə də əsrlərlə, minilliklərlə burada müxtəlif xalqlar, millətlər məskunlaşıblar. İbrahim Azəribəy elə ona görə də məqaləsinin ekspozisiyasında giriş hissəsində Məs Qafqaz xalqlarının taleyi, onların müqəddəratı ilə bağlı olan məsələlərə toxunur. O qeyd eləyir ki, 200 ildən artıq bir müddətdir ki, Qafqazda parçala hökmək siyasəti hökm sürür. Əlbəttə, bu siyasəti həyata keçirən dövlətlər bizi əhatə edən imperialist dövlətlərdir. Onlar bu siyasəti həyata keçirməklə daim öz regional maraqlarını güdüllər. Elə tədqiqatçı, publisist ekspozisiyada məhz o məsələni diqqətə çatdırır ki, bu tip imperialist dövlətlər Qafqaz xalqlarına zorla qardaş xalqları sırayırlar. Və Elə buna görə də özlərini Qafqaz xalqlarına qardaş hesab edən imperialist dövlətlər onların siyasi rəhbərləri həmişə Qafqazın maddi sərvətlərinə, təbii sərvətlərinə göz tikirlər və bu süni qardaş ideologiyası ilə bu ərazini, bu regionu ələ keçirmək və onu tarixin bütün dövrlərində əldə saxlamaq istəyirlər. Doğrusu tədqiqatçı publisistin məqaləsinin giriş hissəsini ekspozisiyasını nəzərdən keçirərkən bir anlıq Azərbaycan ədəbiyyatının dahi nümayəndələrindən biri olan Qasımbəy Zakirin misraları yadıma düşdü. Qıtay tərigin vufuru vardır. Qafqazda, Aranda qatar-qatardır. Yenə ötürətür, apar-apardır. Bizim başımızda çatladı çanaq. Bəli. Əhatəmində olan iri imperialist dövlətlər, Rusiya imperiyası, Osmanlı imperiyası, Fars imperiyası, bütün bunlar tarix boyu Qafqaz uğrunda bir-biri ilə mübarizə aparıblar və o obrazı desək sanki pələnglər, şirlər boğuşublar Qafqaz uğrunda, Qafqazın əraziləri uğrunda. Və bütün bu siyasi mənzərə isə Qafqazın taleyi, Qafqazın müqəddəratı barədə təbii ki, müəyyən qənaətlər hasil edir. Elə ona görə də İbrahim Azəri bəyin məqaləsinə istinadən bizi əhatə eliyən iri imperialist dövlətlər barədə bir məlumat verək və onlar haqqında sizlərin təsəvvürü yaransın. Əlbəttə bu təsəvvürləri İbrahim Azəri bəyin məqaləsindən almışam. Odur ki, indi onu sizlərə təqdim eləyirəm. Öncə Rusiyadan başlayaq. Russiya öz ərazisinə görə bütün dünyada ən böyük dövlət hesab olunur. Onun ərazisi 17 milyon 98246 kvadrat kilometrdir. Russiya şimaldan Şimal Buz Okyanusu və onun dənizləri, şərqdən Sakit Okean və onun dənizləri ilə əhatələnir. Russiya dövləti şimal-qərbdə Norveç, Finlandiya, qərbdə Estoniya, Latviya, Litva, Belarusiya, Polşa, cənub-qərbdə Ukrayna, cənubda Gürcüstan, Azərbaycan, Qazaxstan, cənub-şərqdə Çin, Monqolustan və Koreya Xalq Demokratik Respublikaları ilə həm sərhədddir. Elə Koreya Demokratik Respublikasından söhbət düşmüşkəm, dövrə zamana informasiya uydu, uyğun olduğu üçün bir həyət çıxmaq istəyirik ki, elə dünən e, Koreya Xalq Demokratik Respublikasının dövlət başçısı Kim Çen İn Rusiyə səfərlədi. Bu böyük dövlətə o digər prezidentlərdən fərqli olaraq Qatarla səfər elədi. Mən dövlət başçısı Vladimir Putinlə eləcə də digər e, siyasi səlahiyyətli nümayəndələrlə görüşdüm. Əlbəttə bu HSEQ-ya çıxmağımın səbəbi var. Çünki hal-hazırda Rusiya-Ukrayna müharibəsinin timsalında Rusiyada baş verən proseslər bütün ölkələrin, o cümlədən də Azərbaycanın diqqət mərkəzindədir. İndi isə təbii ki, biz qayıtmalıyıq İbrahim Əzəri bəyin məqaləsinə Keçək beləliklə İbrahim Əzəri bəyin məqaləsində adları qeyd olunan və bizi Qafqazı bir qədər də dəqiqləşdirsək Cənubi Qafqazı əhatə eliyən digər böyük dövlətlərə, imperialist niyyətlər güdən dövlətlərə və onlarla bağlı statistikanı təqdim eləyək. Dırnaq arası Qardaş Türkiyə ərazisi 783.356 kvadrat kilometrdir. Əhalisinin sayı isə 84.680.273 nəfərdir. Əlbəttə 2000-ci ilin statistikasıdır. 3-cü dırnaqrası qardaş isə İrandır. Onun ərazisi 1.648.195 kvadrat kilometr. Əhalisi isə 87.920.000 nəfərdir, əlbəttə 2021-ci il məlumatına görə. Qardaş qonşularımızın, yəni Rusiya, Türkiyə və İran ümumilikdə ərazisi 19 milyon 529.797 kvadrat kilometr. Əhalisi isə əlbəttə ümumilikdə 318.575.573 nəfərdir. Dırnaqrası qardaşlarımızın hər birinin cəni bu Qafqaz respublikalarında öz regional milli siyasi maraqları var. Dırnaqrası qardaş Rusiya Ermənistanı bütövlükdə özünük hesab eləyir və İsə sir dağılmasından sonra Ermənistan Rusiyanın sanki bir dırnaq arası müstəqil vilayəti rolunda olub. Düzdür. Paşinyan hakimiyyəti illərində Qərbə doğru irəlləmə maraqları olsa da, hal-hazırda Ermənistan Rusiyanın qeyri-rəsmi müstəmləkəsidir desəm yanılmaram. Rusiya Gürcüstanın Abxaziya ərazisi 8665 kvadrat kilometr Əhalisi 245,3 min nəfər. 23 iyul 1992-ci ildən etibarən və Cənubi Ossetiya ərazisi 3900 kvadrat kilometr, əhalisi 56405 nəfər. 20 sentyabr 1990-cı ildən etibarən bu, bu, yəni bölgələri Rusiya hərbi güc işlətməklə özünün müstəmləkəsinə çevirib. Rusiya Azərbaycanın keçmiş Dağlıq Qarabağ Muxtar Vilayəti və ətraf Yeddi rayonun Ermənlər tərəfindən işğal edilməsində Azərbaycanın əzəli torpaqlarının 13300 kvadrat kilometr hissəsində Dırnaqrası Artsax adlı qondarma respublikanın 2 sentyabr 1991-ci ildən başlayaraq yaradılmasında 90 faiz rol oynamış və bu əraziləri qeyri-rəsmi olaraq öz işğalı altında saxlamışdır və hal-hazırda da saxlamaqdadır. İkinci Qarabağ müharibəsindən sonra 27 sentyabr 2020-ci ildən 10 noyabr 2020-ci ilə kimi davam etmiş müharibə nəzərdə tutulur. Azərbaycan qoşunları ərazimizin böyük hissəsini işğaldan azad etsələr də günü bu gündə Erməni, Rus hərbiçilərinin taptağı altında 3170 kvadrat kilometr torpaqlarımızda dırnaq arası Artsaq adlı qondarma qurum mövcuddur. Geri gəlmişkən nəzərinizə başı bəlalıc cəhânı bu Qafqaz respublikalarının ərazi və əhali məlumatlarını təqdim edirəm. Başlayaq. Ölkəmiz Azərbaycanın ərazisi 86600 kvadrat kilometr və ərazinin 3170 kvadrat kilometri rus-erməni işğalı altındadır. Əhalisi 10 milyon 100 min nəfər. Əlbəttə 2021-ci ilin məlumatına görə, sonra Gürcüstan Respublikası ərazisi 69789 kvadrat kilometrdir. Bu ərazinin 12565 kvadrat kilometri Rusiyanın qeyri-rəsmi şüalı altındadır. Gürcüstanın əhalisi isə 3 milyon 709 min nəfərdir 2021-ci ilin məlumatına görə əsasən. Və nəhayət Ermənistan Onun ərazisi 29743 kvadrat kilometrdir. Bütün ərazisinin dövlət sərhədləri tamamilə Rus orsunun nəzarətindədir və Rusiyanın Cənubi Qafqazda yalnız Ermənistanda hərbi bazası mövcuddur. Əhalisi isə 2 milyon 791 min nəfərdir. Cəlb Qafqaz respublikalarının ümumi ərazisi 100 86132 kvadrat kilometrdir. Əhalisi 16 milyon 640 min nəfərdir. Yuxarıda göstərdiyim ərazi və əhali nisbətinə baxsaq, ərazisi 19 milyon 529797, yəni 186 milyon 132 min .104, 104.9 dəfə böyük və əhalisi 318.575.573. Yəni 16.640.019.2 dəfə çox olan dırnaqrası qardaş qonşularımız öz kiçik qardaşlarının ərazi və əhalisinə də qardaş sayağı deyil, oğraş sayağı yanaşırlar. İnanın, hər 3 Cənubi Qafqaz Respublikasının xalqlarına Konşu dırnaq arası qardaşları tam eyni gözlə kölə kimi baxırlar. Bizlər onlar üçün yalnız öz regional milli siyasətlərini həyata keçirmək üçün bir-birilə açıq və gizli apardıqları siyasi şahmat oyunlarının sadə piyadalarıyıq. Mən deyərdim ki, hətta heç piyada rolunda da görmürlər. Bizlərə canlı heyvanı döyüşçülərinə yanaşdıqları kimi Sizlərdən qat-qat üzr istəyirəm. Yasacağım ifadələrə görə əlbəttə. Keyfləri çəkəndə it kimi boğuşdururlar, xoruz kimi döyüşdürürlər, öküz kimi kəllə-kəlləyə gətirirlər. Sözün əsl mənasında bizlər onlar üçün adam yox, rus demiş rasxodny materialı hesabındayıq. Keyfləri nə istəsə, onu dəleyirlər. Əgər bu münasibətləri Cənubi Qafqaz respublikalarının xalqları heç bir milli ambisiyaya aldanmadan hər üç cənubi qafqaz respublikası xalqlarına dərk etdirib, başa salsalar, yəni bunlar başa düşülərsə, ələlə verib bizlərə qardaşlarınız deyənlərin hər üçünün uğraşlığına qarşı birgə kürək ürəyə mübarizə etsək, baxonda qardaşlarımızın o roaçlıqlarından qurtularıq. Qardaş qonşularımızdan əlavə Qərb və Şərqi birləşdirən iqtisadi yola nəzarət uğrunda iri dövlətlər arasında gedən çəkişmələrin özü belə Qafqaz xaqlarının toqquşdurulması hesabına reallaşdırılır. Bir tərəfdə Qafqazı əlində saxlamaq üçün çalışan Rusiya, Turan qurmaq iddiasında olan Türkiyə, Fars Körfəzi ilə Ermənistandan keçməklə Qara dənizi birləşdirəcək Cəhanın şimal dəhlizi uğrunda mübarizə aparan İran olan üçlük, digər tərəfdə isə Amerika Birləşmiş Ştatları, Avropa Birliyi, İngiltərə Cənubi Qafqaz uğrunda, Qafqaz xalqlarının məhvinə aparan siyasi boğuşmalardadırlar. Bizlər isə sanki altda qalanın canı çıxsın deyiminin praktiki sınaq meydanı rolundayıq. Bu siyasi zırpazır palara tab gətirmək üçün Cənubi Qafqaz xalqlarının yeganə yolu Yalnız ümumi düşmənə qarşı bir yumruq kimi birləşməkdədir. Düzdür, bu yol çox çətin yoldur. Xarici və daxili təbliğat mexanizmləri buna çox maneələr yaradır, ancaq dövlətini, xalqını, torpağını sevən hər bir sivil düşüncəli insan bu yolda əlindən gələni etməlidir. Sadə adamların birləşməsi üçün sivil düşüncəli insanların birliyi əsas şərtdir. Hər hansı Xalqa mənsub olmağından asılı olmayaraq, siyasi icmalçılar və politoloqlar xalqları bir-birinə qarşı qoyacaq, qəzəbləndirəcək nitqlərdən çəkinməlidirlər. Bu gün hər hansı ehtiyatsız deyilən söz digər xalqın qəzəbinə səbəb ola bilər. Millətçiliyə yol vermək olmaz. Millətsevər şəxsiyyətlər önə çəkilməlidir. Yalnız millətsevərlər millətləri dostluğa və qardaşlığa çağıra bilərlər. Azərbaycanda dırnaqarası turancılar, dırnaqarası islamçılar, rusçular, Azərbaycanlı adının məsuliyyətini və mənasını dərslədənlə müqayisədə çox fəallaşıblar. Təəssüf ki, bir sürü turan qurmaq, bir sürü islam dövləti qurmaq, bir sürü SSRİ 2 qurmaq çağırışları ilə Azərbaycan xalqının monolit birliyini parçalamaqla məşğuldur. Azərbaycanlı adını şərəflə daşıyan insanlarımız bu parazitlərə layiqincə müqavimət göstərmək üçün birləşməli. Müstəqil Azərbaycan dövlətimizi, Azərbaycan dilimizi, xalqımızın ümumi adı olan Azərbaycanlı adını qoruyub saxlamalıyıq. Beləliklə, möhtərm azərlər, bu dəfə aktual ekran verilişində biz sizlərə Qafqazın, xüsusilə Cənubi Qafqazın siyasi tarixi mənzərəsini təqdim etdik. Və Azərin Neytral Səlt Millətsevərlər Birliyinin sədri, tədqiqatçı, publisist İbrahim Azəri bəyin baxış bucağından siz bu mənzərəni seyrlədiniz. Düşünürük ki, bütün Qafqaz xalqları vahid əqidə, vahid ideya ətrafında sıx birləşməlidirlər. Da ölkədə, bölgədə, regionda sülhə, əmnəmanlığa xidmət etməlidirlər. Beləliklə, mühtəram azərlər, aktual ekran verilişinin sonunda bir daha azərliyə, azəri millətinə olan sayğımızı ifadə edirik və bildiririk. Var olsun azərlər. Yaşasın odlar yurdumuz Azərbaycan Azərihan məmləkəti. 13 dillə alovumuzun müqəddəs şövləəri heç vaxt sönməsin. Hələlik sağ olun, salamat qalın. Növbəti verilişlərdə görüşənədək.